Rusiya prezidenti Vladimir Putinin portreti ermənilər tərəfindən təhqir olunub. Bununla bağlı görüntülər sosial şəbəkələrdə paylaşılıb. Belə ki, Ermənistan ərazisində yerləşdirilən və üzərində Rusiya-Ermənistan dostluğunu simvolizə edən hər iki ölkənin bayraqlarının və Putinin rəsmi olan bilbarda yerli əhali tərəfindən rus dilində söyüş yazılıb. Sosial şəbəkə istifadəçilərinin bir qismi bu fotoya gülüşlə yanaşıbsa, digər qism ermənilərin bu hərəkətini təəccüblə qarşılayıb. Erməni dilli sosial şəbəkə istifadəçiləri isə vandalizm aktı yüksək değerlendirerek bu hareketi edenlere tarifler yaktırıblar.